Salam, hər vaxtınız xeyirli olsun, dəyərli kanal izləyicilərimiz. Sizə yeni bir ev çəkib təqdim edəcəm. Evimizin gördüyünüz kimi həyətinə qədər asfalt olan bir küçədir. Tam yaşayış məntəqəsidir. Evimiz də paket kupçadır. Sizi evimizin həyət hissəsi ilə tanış edəcəm. Avtomobil daxil olmaq üçün burada belə bir pultla giriş qapısıdır. Belə bir həyət hissəsidir. Kommunal xəttlər hamısı mərkəzidir. Bura evimizin dəhliz hissəsidir. Qeyd edim ki, birinci mərtəbəmiz istipoldan ibarətdir. Bura mətbəximizdir. Biraz səliqəsizdir. Üzürlü sayasız. Dəhlizimizin sağında qonaq otağımız yerləşir. Bura hamam otağımızdır. Qeyd edim ki, pilləmiz də, pilləkənlərimiz də monolit betondandır. Prillalar qoyulub təhvil veriləcək. Burada ikinci mərtəbəmizin dəhliz hissəsidir. Gördüyünüz kimi çox işıqlıdır otaqlarımız. Bura dəhlizimizin solunda bir yataq otağımızdır. Bura digər yataq otağımızdır. Balkona çıxışımız da var dəhlizdən. Burada digər yataq otağımızdır. Dəyərli izləyicilər, evimizin qiyməti 125 min manatla müştərilərimizə təklif olunur. Burada sanitar qovşağıdır. Gördüyünüz kimi tam qoşa kubiklə inşa olunub, kəmərinə qədər hamısı atılıb. Qeyd edim ki, paket kupçadır. Alan adam qeydiyyata düşə bilər. Əlavə sualınız olsa, videomuzun aşağı hissəsində qeyd olunan nömrələrlə əlaqə saxlaya bilərsiniz.